Salam hörmətli izləyicilər. Bu gün mən sizə müstəzat janrı, müstəzat janrında yazmış sənətçilər eyni zamanda həmin şeir janrının xarakterik xüsusiyyətlərini özündə əks edən şeir nömrəsini sizlərə təqdim edəcəm. Deməli, müstəzat sözü ərəbcə əlavə edilən, artırılan demək. Deməli, bu şeir ərəb şeir janrıdır. Klassik şehrpueziyasında eyni zamanda Azərbaycan ədəbiyyatında lirik şeirin formasıdır. Lirik şeir, epik yox. Lirik şeir Amma Azərbaycan ədəbiyyatında da təkcə klassik ədəbiyyatda yox, eyni zamanda aşıq şeirində də istifadə olunan janrdır. Məzmunu və forması, yəni məzmunca, mövzuca qəzəllə və qəssiyə yaxındır, amma fərqli tərəfləri var. Həcmcə 20-40 misra arasındadır. Belə çıxır ki, hardasa 10-20 bəytə qədər ola bilər. Misraları əsasən sətrəşirə uzun və qısa olur. Yəni bir dənə uzun, bir dənə qısa. Yəni bütün misraların hər birindən sonra ona qısa yaxud yarım misra əlavə edilməsidir ki. Ee, i̇ndi burada haşiyəyə çıxıb sual verirəm izləyicilərə. Mən əvvəlki videolarda izah etmişəm, görüm əvvəlki videoları kim yaxşı təhlil edib. Bizim şeirimizdə, şeir janrlarında hansı janrda bir dənə bütün misra, bir dənə yarımçıq misra məsələsi var idi? Həmin e, anlaşı zəh verənə deməli bizim videomuzu dəhələlib eyni zamanda imtahanı yaxşı hazırlayıb. Deməli müstəzatda bəndlərdə misraların sayı sabit olmur. Belə ki hər bənddə 4, 5, 6 tam misra və misraların hərəsini artılmış 1 yarım misra. Ümumi sayı 8, 10, 12 ola bilər. Çox vaxt bütün misralar öz aralarında, onlara artırılmış yarım misralar isə bir-birinə qafiyələnir. Bəzən isə bütün və qısa misraların hamısı bir-birinə həm qafiyə olur. Ədəbiyyatımızda bu janrın orta məktəb dərsliklərindən Nəsimi və Zakir yaradıcılar rast gəlməsi haqqında informasiyaları görə bilirik. İndi gəlin həmin şeirlərdən birinin təhlilə fikir verək. Ey di, rəvişi aşiq pərvanədən öyrən, yağ atəşə cani. Ahəng nəva bülbül məstanədən öyrən çək övcə sədanı ayini vəfa sakin meixanədən öyrən tap piri müğani kimdəsə sənə zahid bi canadən öyrən batildi cumani aldanma ona şari bi peymanədən öyrən sül eyşi cəvanin fikir verisənsə şeirin qafiyə sistemi müstəqillə bayaqları mənim sizə qeyd etdiyim xarakterik xüsusiyyətlər üzrə cəmləşdirir. Belə ki, fikir verin. Baxın, 1-ci misra, 3-cü misra, 5-ci misra, 7-ci və 9-cu misralar bir-birlə qafiyələnir. Amma həmin ki, artılmış ayaqları var idi ki, hansı ki, yarım qafiyə mis misralar var idi ki, va 1 2 3 4 5 6 hecalıq misra 1 2 3 4 5 6 1 2 3 4 5 6 1 2 3 4 5 6 1 2 3 4 5 6 6 hecalıq həmin o misralara deməli öz arasında bax cani sədani muğani cumani cavani qafiyə istənilə fikir verdiniz deməli müstezadda Qasım bəzakirin üstə hansı e dil müraciəti ilə başlayan həmin müstezadında necə olur deməli çarpaz aşırı qafiyə deməkdir ki, öyrənlə cüt qafiyə demə tək qafiyələr bir-biri öz arasında, deməli cüt qafiyələr də öz arasında həm qafiyə olur. Başqa bir nümunəyə fikir verək. Bu nümunə Əbdülqasım Nəvati'nin deməli müsiradıdır ki, hansı ki bizim orta məktəb dərslərində bunun haqqında məlumat verilmir, amma müəllimlərimiz üçün əlavə mənbə kimi verməyi qərarə gəldik. Saqi Tu tələmdən kim yetəsən ömrü kəmalə deyir bircə pialə. Düştüm yenə qəvvaz kimi bəhri xəyalə cirdabı mələlə. Könlüm quşu pərvazə gəlib dövrə çıxıbdı. Qalxıbdı havaya, aya. Görəsən harda şikari eyləyə qala ya kim torasalə gövrə ilə qanaç sal nəzər et e ilə tamaşa ya behcəy ənğa şayət nəzərini uğraya bir tür fəqəzələ bir huri misalə fikr verdisə həmin deməli qasım məzakilə verdiyimiz nümunədən fərqli olaraq burada qafiyə sistemi biraz fərqlidir baxın kəmalə piyalə xəyalə mələlə gəldi artıq qafiyə sistemi dəyişdi amma burada necə olur bax tam misrayla yara misra öz arasında qafiyələndi. İndi e, də ki qəzəldə necə idi? 1-ci misra a-ya qafiyələnmir eyni prinsip. Amma digərlərinə fikir verin. Çıxıbdır havaya. Artıq qəzənin 2-ci eləbi ki beytidir. Çıxıbdır havaya, yəni qafiyə sistemi. Yəni hər iki qafiyə sisteminin mövcudluğu haqqında biz fikir yürüdə bildik. Daha sonra deməli müstəzis şəranda ilə bağlı bir bayaqçı verdiyi sualı aydınlıq gətirək. Deməli Biz müstəzad haqqında hansı janrlarda eşitmişik? Hansı janrlarda müstəzadla əlaqələnmə var? Ayaqlı qoşma, ayaqlı təznis. Müstəzad qoşma, müstəzad təznis. Bilirik ki, ayaqlı təznisin ikinci adı müstəzad təznisdir. Ayaqlı qoşmanın ikinci adı müstəzad qoşmadır. Hansı ki, mənim sizə vurğulayıdım ki, bayaq yəni burdakı aşıq yaradıcılığının təsadüf fonundan janırdır. Məz Həmin müstəzad tədnis, müstəzad qoşma məsələsi məhz bunundan əsaslanıb. Yəni məhz həmin o ayağı artdırmaq, həmin o yarım misranı artdırmaqla bağlı olan məsələdir. Verdiyimiz fikrə uyğun olaraq, ki, diqqət yetirsəsəz Aşıq ədəbiyyatı yaradıcılığında da deməli həmin o müstəzad tə, deməli tədnisə aid bir nümunə göstərə bilərik. Aşıq gərək bu meydanda bir qala eş kodunu bilətəklə bir qala Ələsgər də Xeybər kimi bir qala bacara bilməzdən dur yerindən pəz danışma əbəs va yarım misra bax buna görə deyilir ki aşıq yaradıcılıq təsadüfondur amma sintez olmuş forması müsəddat tədnis müsəddat qoşma kimi növlərindən hər birinizə imtahanlarda uğurlar inanıram ki verdiyimiz izahatlar sizlərə köməkçi oldu Sağ olun, videomuzu bəyənməyi, abunə olmağı və paylaşmağı unutmayın.